Aziz dostlar, istəyirik nəhvi bu iki quşunun səfəsindən film götürək, ona almışıq verək. Çox sadədir. Təzə quşularda miyamborda özləri bu dostuna deyim bax, iraya eləyiblər. Zəbdi səfə. Bəzi quşularda ki yoxdur. Gəlirək bərnami X recorder. Və aşağıda vardı. Narinci rəngdə X recorder. Onu download eləyəcəyik. Üstündə vursaq göz bəğələ bir daha qozin izafələşir. Bu bəğəldəki qozinə vursaz, tənzimatı vursaz, bir menu gətirəcək özü list. Gəlib aşağıda istəsəz öz filminiz də düşə. Əşksiz baba, dürbünü vursaz, tikim vursaz izafələşəcək. Bu dürbünündən üstəlik qozinələr var, tənzimat, bir də məsələn keyfiyyət nəcür olsun. Ondan sonra nəcusuna bir qol deyilə mikrofona zəbd olunsun, olmasın, məhəlli zəxirə, bu qozinələr də vardır. Bu bərnamə icra eləmək həmin bəzi quşlarda burada üstə miyamborda da izafələşər. Baxın görürsünüz, xuruc, səfiyyəsli, əbzahra, eskirinçət, zəbd. Yəni, elə burada da zəbdi vursaz, özü başlayacaq səfədən film götürə. Bir bu, bu deyil, bir daha da ki bərnamə quşun özündə olsa ondan deyil. Əksərən istirim eləyənlərə bu yaxcı olur ki, həm game oynayanda online eləyə bilərlə bundan istifadə eləsinlər, həm də rahat və qol deyərlər bəzi işlərini görsünlər. İnşallah ki, bu amuziş yaxcı olar. Hətmən bizi like eləyin, dombal eləyin. Bu da bəqəldə bir daha ki, qozinə var. İstəsəz o həsv eləyəsiniz, saxlasaz üstünlə, çəhsəz zəbdərə görsünüz, özü həsv olar. İstəsəz də miyamboardan həsv eləyəsiz, gələcəksiniz burada xurucu vuracaqsınız. Xurucu vursaz da getdi. Tamam.